Bir qrup məcburi köçkün və onların vəkilləri mayın 20-sində reportyorların azadlıq və təhlükəsizlik institutunun mətbuat mərkəzində keçirdikləri mətbuat konfransında Daxili İşlər Nazirliyini Dəmirbank Açıq Səhmdar Cəmiyyətinin Sabunçu filialında dərazlı fakt üzrə işin təhqiqatı zamanı səhlənkarlıq etməkdə ittiham ediblər. Vəkillər Sima Yaqubova və Gülnara Xudabaxşova bildiriblər ki, Rəhlə Həsənzadəyə qarşı qaldırılmış dərazlı fakt üzrə işin təhqiqatı məlum olmayan səbəblərdən yubadılır. Həsənzadə hələ ötən il ölkənin hüdudlarını tərk edib. O zaman biz onun olduğu yeri şəxsi əlaqələr vasitəsilə müəyyən edərək onun dəqiq ünvanını Dağışlar Nazirinə təqdim etdik. Lakin indiyədək onun saxlanması və Azərbaycana gətirilməsi üçün tədbirlər görülmür, deyə Sima Yaqubova bildirib. Belə ki, 2008-ci il sonlarında peşəsi müəllim olan Həsənzadə əksəriyyəti məcburi köçkün olan 62 nəfər tanışının etibarından istifadə edərək Dəmirbankın Səbunçu filialından onların adından kredit götürüb. Vəkillərin sözlərinə görə o bu işdə filialın o zamanki direktoru Rəsul Mahmudov ilə şəxsi əlaqələrindən istifadə edib. O, 300 min manatdan çox məbləğdə pulu toplayandan sonra aradan çıxıb. Bundan sonra bank kredit götürənlərdən borcların tutulması barədə mülki iddia qaldırıb. Məhkəmə isə bu iddiaları təmin edib. Lakin aldatılmış müştərilər və onların vəkilləri bütün məsuliyyətin onların üzərinə qoyulması ilə razı deyil. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Ehsan Zahidov öz növbəsində Objektiv TV-yə deyib ki, vətəndaşlar Nazirliyə daxil olan heç bir müraciəti diqqətsiz qalmır və qanunvericiyə nəzərə tutulmuş müddət ərzində mahiyyət üzrə baxılır. Azərbaycan Mərkəzi Bankında və Dəmirbankda isə ümumiyyətlə məsələyə münasibət bildirmək istəmədilər.